Ne deyip saçını kestirdin gülüm? O gün gelmeyeydin görüşe bara. Kestirdin, ayaklar altına düştü. Qumral saçlarının kıvırcıkları. Her buruk teline can demişem ben. Saçını ne kadar iyiləmişəm mən. Mənim toxunduğum qara telləri kəstirib ayaqlar altına attın. Sən saç uzatdığın neçə illəri düzünü söyləsək bir günə sattın. Sənin saçlarını axı neçə il sıxıb qərq etmişəm mən öpüşlərə. Düşünsən, sevgilim, saçların değil, benim öpüşlerim atılmış yere.